Herkese salam, hər birinizi yenidən kanalımda xoş gördük. Bugün tarixi şəxsiyyətlər bölməsinin yeni bir mövzusuyla qarşınızdayım. Azərbaycan dili 4-cü sinif 2-ci hissədən Xuşudbanu Natəvan 1-ci hissə başlayırıq uşaqlar. 1A tapşırığı. Ssenari nədir? Ssenari yazarkən və yaxud oxuyarkən nələrə diqqət edirsiniz? Yəqin ki, siz də rollu oyunlar oynamısınız uşaqlar və rollu oyunlar zamanı diqqət edirsinizsə, siz müəyyən bir obrazların nitqini deməli olursunuz. Yəni, burada hər bir obrazın müəyyən bir nitqi var və siz o nitqi səsləndirərkən öz jest və mimikalarınızla da həmin nitqi səsləndirmənizin düzgün olmasına fikir verirsiniz. Ssenari hər hansı bir mətn səhnələşdirilmədən öncə yazılır və daha sonra həmin ssenari oxunaraq deməli, aktyorlar və aktrisalar tərəfindən səsləndirilir. Təbii ki, siz də rollu oyunlar zamanı həmin səsləndirmələri edirsiniz. Xuşudbanu Natəvan 1-ci hissə. Tiflis. Qafqaz canişinin malikanəsi. Xuşudbanu sükut içində ətrafı seyr edir. Knyaz Xasay iti addımlarla gəlib Xuşudbanunun qarşısında dayanır. Knyaz Xasay. Canişin cənabları indi buyurub sizi dinləyəcək Banu bəyim. Xuşudbanu gülümsüyür. Knyaz Xasay. Mən sizin haqqınızda gözəl sözlər eşitmişəm. Bütün Azərbaycan sizinlə fəxr etməlidir. Xuşudbanu. Təşəkkür edirəm Knyaz. Orta yaşlı, yaraşıqlı bir adam olan Canişin otağa daxil olur. Canişin. Xoş gəlmisiniz Banu bəyim. Sizi gördüyümə çox şadam. Rica edirəm, əyləşin. Xuşudbanu və Canişin əyləşirlər. Canişin. Sizin nəslinizə olan dərin hörmətimə əmin ola bilərsiniz Banu bəyim. Əlbəttə, İbrahim xanım nəvəsinə, General Mehdiqulu xanın qızına hörmət hər kəsin borcudur. Eşitdiyimə görə siz həm də gözəl şairsiniz. Xuşudbanu razılıq əlaməti olaraq gülümsüyür. Canişin. Mən Azərbaycanlıların igidliyinə heyranam. Ancaq təəssüf ki, belə cəsur xalqın yarısı sizdən ayrı düşüb. Xuşudbanu kədərlə. Bu bizim faciəmizdir, Knyaz. Qədim bir tarixi olan Azərbaycan xalqını iki yerə parçalayıb, qardaşı qardaşdan ayırmaq ədalətli iş deyildir. Canişin söhbəti dəyişir. Canişin. Sizin Tiflisə təşrif buyurmağınızın səbəbi mənə məlumdur, Banu bəyim. Mən çalışıram, atanızdan qalan mülkün bir hissəsi sizə qaytarılsın. Xuşudbanu. Mən bütün mülklərimizin qaytarılmasını tələb edirəm, Knyaz. Canişin zarfat yana. Siz tək varissiniz. O qədər mülk nəyinizə lazımdır? Xuşudbanu həyəcanla. Mən tək deyiləm, Knyaz. Mənim yaşadığım Şuşa şəhərin əhalisi hələ də şor su içir. Kəndlərimizin uşaqları məktəbsiz, elmsiz, kitabsız böyüyürlər. Mən onlara heç bir kömək eləyə bilmirəm. Canişin qısa pauzadan sonra. Yaxşı, madmazel, mən sizin xahişinizi olduğu kimi imperatora çatdıraram. Ümid edirəm ki, imperator İbrahim xanın nəvəsindən öz köməyini əsirgəməz. Xuşudbanu qalxır. Diqqətiniz üçün minnətdaram, Knyaz. Canişin ayağa qalxır. Sizə yaxşı yol, madmazel. İndi isə ikinci hissəyə baxırıq uşaqlar. İkinci hissə Şuşa. Xuşudbanu malikanəsi. Həyətdə xeyli insan toplaşıb. Xuşudbanu onların qarşısında dayanıb. Bir kişi sevinclə, çox sağ olun, Banu bəyim. Gur meşələrin, sərt qayaların arasından uca qalaya bulaq çəkdirdiniz. Bu bulaq gələcək nəsillərə sizdən unudulmaz bir yadigardır. Xuşudbanu. Mən əminəm ki, gələcək nəsillər elə kiçik bulaqlarla kifayətlənməyəcək. İkinci kişi. Varını verən utanmaz Banu bəyim. Siz əlinizdən gələni xalq üçün əsirgəmirsiniz. O kiçik bulaq gecə-gündüz sizin şərəfinizə nəğmələr oxuyacaq. Xuşudbanu. Bulağın açılışı münasibəti ilə sabah bütün şəhər əhalisi mənim qonağımdır. Bu axşam isə siyahı üzrə bütün kasıblara şirniyyat, düyü və yağ paylansın. İlyas Əfəndiyev. Deməli, söz boğçasında Canişin, Knyaz, malikanə, varis, təşrif, mülk, madmazel və imperator sözləri var. Gəlin onların hər birinin mənaları ilə tanış olaq. Canişin. Bir mənsəb sahibini əvəz edən, onun yerində oturan şəxsdir.
Knyaz qədim Rusiyada tayfa, qəbilə başçısı, qoşun rəhbəridir. Malikanə mülkədar mülki, mülkədara məxsus ev və ona yapışıq bağ, bağça və sairədir. Varis bir şəxsin ölümündən sonra yaxın qohumluq və ya vəsiyyət yolu ilə onun var və mülkünə sahib olan adam vərəsə xələfdir. Təşrif öz gəlişi ilə bir şəxsi və ya bir yeri şərəfləndirmə, gəlmə, gəliş, buyurub gəlmədir. Mülk birinə məxsus torpaq sahəsi, malikanə, nəql olunmaz, daşınmaz əmlakdır. Madmazel fransız dilində kübar qızlara və ya subay qadınlara müraciət forması, eləcə də hörmət əlaməti kimi istifadə edilən ifadədir. İmperator isə uşaqlar bəzi yerlərdə hələ də imperatorlar qalır, yəni bir yerə başçılıq eləyən şəxsdir. Bunlar isə imperatorlar adlanır. Böyük bir yerlərə başçılıq edirlər. Siz ehtiyatındakı sözlərə baxaq. Onları səsləndirdikdən sonra isə gəlin B tapşırığına baxaq. Söz boğçasında verilmiş hansı sözlər mətndəki hadisələrin keçmişdə baş verdiyini göstərir? Əlbəttə ki, burada canişin və knyaz sözləri bu hadisələrin keçmişdə baş verdiyini bizə göstərir. Nə anladın? Obrazların nitqinə istinad edərək suallara cavab verin. Banu bəyimin canişinlə görüşməyinin səbəbi nə idi dostlar? Nəyə görə o canişinlə görüşmək istəyirdi? Təbii ki, Banu bəyim nə istəyirdi? Atasından qalmış mülkün qaytarılmasını istəyirdi. Ona görə də o canişinlə görüşmüşdür. Mətndəki hansı cümlələrdə knyaz və canişin Banu bəyimə münasibətləri əks olunub? Qayıdırıq. Deməli, yenidən mətnimizə baxırıq. Orada uşaqlar nə deyir? Mən sizin haqqınızda gözəl sözlər eşitmişəm. Bütün Azərbaycan sizinlə fəxr etməlidir. Bunu knyaz deyir. Daha sonra isə canişin deyir ki, sizin nəslinizə olan dərin hörmətinə əmin ola bilərsiniz, Banu bəyim. Əlbəttə, İbrahim xanın nəvəsinə, General Mehdiqulu xanın qızına hörmət hər kəsin borcudur. Eşitdiyimə görə siz həm də gözəl şairsiniz. Bəli, bu cümlələrdə biz onların Banu bəyimə münasibətini görürük. Mətndə Banu bəyimin hansı xeyriyyəçi işlərindən danışılır dostlar? Banu bəyim burada bulaq çəkdirməyindən, uşaqların oxuması üçün əlindən gələn etməyindən danışılır. Orada həm də bildirilir ki, kəndlərin məktəbsiz olmasını, uşaqların elmsiz böyüməyini istəmir. Həmçinin bulağın açılışı günü münasibəti ilə əhaliyə qonaqlıq verir və axşam siyahı üzrə kasıblara şirniyyat, düyü və yağ paylanmasını tələb edir. Ç tapşırığına baxırıq. Sizcə Banu bəyim bu bizim faciəmizdir sözlərini hansı tarixi hadisə haqqında deyir? Bu haqda bildiklərinizə istinad edərək fikirlərinizi əsaslandırın dostlar. Burada bizə Azərbaycan torpaqlarının Rusiya və İran arasında bölüşdürülməsindən danışır. Bu tarixi fakt haqqında siz də öz bildiklərinizi danışarsınız. Sonda isə D tapşırığında bizə deyir ki, ssenarini səhnələşdirin. Mən sizə bayaq vurğuladığım kimi burada jest və mimikalarınızdan, danışıq tərzinizi orada dəyişərək, məsələn, zarafat yana, həyəcanla, burada qısa pauzadan sonra bu deməli verilmiş mötərizəyə daxilindəki sözlərə fikir verərək siz də mətni obrazların hiss və heyecanını ifadə edərək səhnələşdirə bilərsiniz. Uşaqlar, bugünkü mövzumuz bu qədərdir. Sizinlə sağollaşıram. Yeni dərslərdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.